Türkün dili tək sevgili istəkli dil olmaz. Özcə dilə qatsan bu əsil dil əsil olmaz. Öz şeirini farsa ərəbə qatmasa şair, şeiri oxuyanlar, eşidənlər kəsil olmaz. Fars şairi çox sözlərini bizdən aparmış, sabir kimi bir süfrəli şair pəxil olmaz. Türkün məsəli, folkloru dünyada təşdir. Xan yorğanı kən litrə məsəldir, mitil olmaz. Pişmiş kimi şeirində gərək dad duzu olsun. Kən dəhli bilərlər ki, doşabsız xəşil olmaz. Sözlər də cəvahir kimidir, əsli bədəldən təşqis verən olsa, bu qədər zirzibil olmaz.